Zəhmət olmasa baxın. Bax, mən videoyu çəkirəm. Gəlmişəm evimə. 78 yaşlı mənim anam bu həyətdə yaşayır. Və bizim razılığımızı almadan həyətdə qonşular yaşaya-yaşaya. Bax, bunlar baş verir. Paytaxtın Nəsimi rayonu Kubinka qəsəbəsi Ağadadaş Qurbanov küçəsi Dalan 1 ünvanında yaşayan sakinlər evlərinin sökülməsi ilə bağlı redaksiyamıza müraciət ediblər. Rayon sakinləri bildirib ki, onlara evin hər kvadrat metri üçün çox az məbləğ təklif olunur və bu məbləğ onları qane etmir. Heç bir sakinin razılığı olmadan, icazəsi alınmadan əraziyə texnika cəlb olunub və dinç sakinlər orada yaşaya-yaşaya evlərinin söküntüsünə başlanılıb. Hətta narazı olan sakinlərə hədə qorxu belə gəlinib ki, çıxırsınız, çıxın, çıxmırsınız, sizin başınıza 3 gün ərzində oyun açacağıq. Əlaçsız sakinlər cənab prezident İlham Əliyevə, nazirlərə, aidiyyatı qurumlara bu özbaşınalıqla bağlı müraciət ediblər, kömək istəyiblər. Qeyd edək ki, əldə etdiyimiz məlumata görə evlərin söküntüsü Vialon şirkəti tərəfindən aparılır və həmin yerdə güya tədris mərkəzinin tikilməsi nəzərdə tutulub. Bura Ağadadaş Qurbanov, Dalan 1 ev 2 ünvanında yaşayan sakinlər, bizim hörmətli cənab prezidentə və hörmətli nazirlərimizə müraciət eləyirik. Bizim köməyimizə gələsiniz. Yaşadığımız yerlər, yaşadığımız yer, qanunlu evlərimiz, sənədlərimiz olan, kupçalarımız olan, dədə-babadan qalan evlərimizi əlimizdən, şəxsi mülklərimizi bizim əlimizdən alırlar. Söküntü işləri cəmaat yaşaya-yaşaya söküntü işləri aparırlar. Hal-hazırda bu söküntü işlərə görə normal yaşayışımız dayanıb, heç bir şeydən istifadə edə bilmirik. Bizim burada yaşlı nəslimiz, həkimi də çağıra bilmirik ki, çünki həyətə giriş-çıxış yoxdur. Uşaqlar qalıb məktəbdə, dallarıca gedib çıxa bilmirik. Evimiz söküntü vəziyyətdədir. Heç bir qonşunu razı salmadan, cəmaat yaşaya-yaşaya burada söküntü işləri aparılır. Xahiş edirəm, hər kəsin nə sözü varsa, zəhmət olmasa bildirin bizim cənab prezidentə, bizim ümidimiz yalnız sizədir. Xalidə xala. Ay, babam, daha ölürük bu. Gəlir sökür, belə soruşmamış, yola salmamış bizi, sökür evimizi, çoxun vəssalam. Bilmirəm, bunların dalı kime bağlıdır, kime qurudular bunlar. Belə şey olar, bizim böyüğümüz var, prezidentimiz var. Valla da gəlsin bizə kömək eləyincə. Yoxa belə olmaz, nə evdən çıxa bilirik, nə girə bilirik, nə uşaq üçün çörək ala bilirik. Şəxsi mülkiyyətimizdir, sökürlər. Necə yəni, mən yaşa-yaşa necə sökə bilərsən sən onu? O deməkdir ki, terrorizm. Mənim ölkəm terroristlə vuruşan ölkədir. Necə ola bilər ki, sən gələsən, məni burada öldürəsən. Mən terroristəm, mənim evimi, şəxsi mülkiyyətimi, dədə-baba mülkiyyətimi necə sən boza bilərsən? Necə dağıda bilərsən? Kim onlara icazə verir? Kimi qurudular bunlar? Bəli. Bizim prezidentimizə biz hamımız ona qurruyuq, hamımız ona müraciət edirik. Gayət ki, edirsən deyil, heç eləyə bilməzsiniz. Dünən evi dağıtdı, pəncərəmi sındırdı. 10 aylıq körpəni, 4 yaşında uşağı gücdən çıxartdım şüşənin altından. Skoru çağırdım, 4 yaşında uşağımın ürəyi getdi. Biz neyəyək, necə eləyək? Evimizi sökürlər. Sözümüzü 8 dəfə 102 çağırmışıq. Polisin özü də gəlib yıxıldı. Bizə heç bir yerdən kömək yoxdur. Kömək də edə bilmədi. Kömək eləyək. Bizim prezidentimizə güvənirik. Biz ancaq Ali Baş Komandana güvənirik. Bizim evlərimizi sökürlər, bizə yaşayış vermirlər. Qonşular dediyi kimi, bax, vəziyyətdədir. Qəzalı vəziyyətdədir. Qəzalı vəziyyətdə. Traktor dayanıb, keçid yoxdur orada, heç skoru keçə bilmir. Şəhərin mərkəzində yaşayan, ömür boyu gözümüzü açan sakinlərik və hal-hazırda uşaqlarımız müəyyən məktəblərdə oxuyur. Bizi buradan didərgin eləyib, məcbur eləyirlər ki, o pula biz gedək şəhərdən kənara, bütün bizim yaşayış tərzimizi dəyişdirək, uşaqları şəhər məktəbindən çıxardaq, qoyaq kənarda. Yəni, işimizə də, gücümüzə də gedib çata bilməyək. Hörmətli cənab prezident, bəli. Hədə də oldu. Oldu, bəli. Hədə qorxu gəlirlər. Üç günə səbir ol, üç günə deyir, başa
başımıza nə oynatacaq? Şəhərin sahibi deyir ki, hələ hələ qorxu gəlirlər bizə ki, hələ 3 gündür dayanın, gör sizin başınıza nə oynatacaq. Bəli, biz gəldik qonşuların MTK-dır. Bəli. Vialon MTK. Vialon MTK. Bəli. Polisi çağırmış, heç polis girə bilmədi, yazdı. Yıxıldı, yaralandı polis. Üstü başını təmizləmişik biz. Bəli. Biz baxmırıq. Qonşuların çoxu da sadəcə evə gəlib düşə bilməyiblər, ona görə cavab vermirlər. İcraya zəng vururuq, cavab vermirlər. Mən başa düşmürəm. Mən hansı ölkədə yaşayıram? 8 dəfə dünən polisi yığmışıq, polis gəlmədi. Bəlkə burada hadisə ölən olaydı. Onda deyir ki, qurun bir-birimizi, öldürün bir-birimizi, sonra biz gəlirik. Elə şey olar. Bizim cənab prezidentimiz var. Biz də ona qurlananırıq. Biz ona deyirik şəhətimizi. Kimə deyək? Kim var ki, kimə deyək? Xahiş eləyirik bu məsələyə çox tez bir zamanda çox ciddi baxılsın. Bir güclü hadisə baş vermədən. Hörmətlə buranın sakinləri, Ağadadaş Qurbanov Dalan 1, ev 2-nin sakinləri və qonşuların əksəriyyəti bu reportajda iştirak edə bilməyiblər. Çünki yolumuzu tutublar, evlərdən didərgin olub evlərə daxil ola bilmirlər.